Nazilə Səfərli canlı yayımda olarkən maraqlı məsələyə toxunub. Biqaz Azxəbər.com-a istinadən xəbər verir ki, o, General Polad Həşimovun ailəsinə baş çəkərkən evdə kondisionerin olmadığını görüb. Səhəri gün evə kondisioner alıb göndərib. Generalın şəhid anası isə heç kimdən hədiyyə götürmədiyini vurğulayaraq hədiyyəni geri göndərib. Nazilə Səfərli bundan məyus olsa da, şəhid anası ilə qürur duyduğunu canlı yayımda dilə gətirib. Nazilə Səfərlinin bu məsələni ictimaiyyətləşdirilməsi sosial şəbəkələrdə birmənalı qarşılanmayıb. Həmin fotonu təqdim edirik.